Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağız Havalan massivində tam qapısına qədər asfalt, məktəbə yaxın və marşruta yaxın. 3 sot, hardasa belə deyək, 200 torpaq sahəsinin üzərində həqiqətən də möhtəşəmdir. Allah hər kəsin malına, mülkünə bərəkət versin inşallah. Və onu da nəzərinizə çatdıraq ki, yalnız gözəl evlər Məşdağ Əmlak MMC şirkətindədir. Biz də çalışırıq sizlər üçün, bizim çatan qədər izləyicilərimiz üçün gözəl evləri çıxartmağa. Keçək əsas məsələyə. 5 otaq, 1 mətbəxdən ibarətdir. Evin torpağı çıxarışı var, paket kupçadır. Həm qeydiyyata düşmək olur, həm ipoteka üçün yararlı olur. Evin ətrafına tam keçid eləyib, sağ tərəfindən belə keçid eləyib, sol tərəfindən çıxışı var. İnşallah həyətin təqdimatını təqdim edək sizlərə, sonra keçid edəcək evin içərisinin təqdimatına. Onu da nəzərinizə çatdıraq ki, koridor hissəsi belə geniş bir genişlikdədir. Gəl qardaşım, zəhmət olmasa, inşallah həyətin təqdimatını edək, sonra keçid edək evin içərisinin təqdimatına. İnşallah həyəti təqdim edək sizlərə. Yerdən də ən azından 7, 8, 9 daşlarını belə deyək. İndi kürsüdədir. Ev bəlkə də bir 130-140 kvadrat olar. Podvalı var və giriş hissəsini sizlərə təqdim edək. Jalüz qapısı həm böyük, həm balaca üçün və əlavə həyətdə əlcivanı, belə deyək də. Gəl qardaşım, buradan da bir giriş hissəsini verək. İlkin olaraq qiymət qeyd etdiyimiz 130 min manat. İnşallah reallıq olarsa endirim olunacaq. Və qardaşım, giriş hissəsini ver. Və qeyd etdiyimiz kimi, keçid edək evin içərisinin təqdimatına. Koridoru qeyd etdiyimiz kimi enli bir formadadır, geniş bir formadadır və 5 otaq, 1 mətbəxdən ibarətdir. Gəl qardaşım, inşallah otaqları təqdim edək, sonra keçərək zalın təqdimatına. Gəl əvvəl yataq otaqlarına. 4, belə deyək də, 1 zaldır, 4 yataqdır. Göstər qardaşım. Və onu da nəzərinizə çatdıraq ki, otaqların ayrı-ayrılıdır, aboyları və otaqlar geniş otaqlardır. Kombinin xəttlərinə qədər qoyulub. Gəl, 3-cü yataq otağımızı təqdim edək. 4-cü yataq otağımızı təqdim edək, bunu da təqdim edək. Və onu da nəzərinizə çatdıraq ki, kombinin xəttləri həm otaqlarda, həm giriş hissəsində. Gəl qardaşım, zal hissəsini təqdim edək. Koridorun giriş hissəsində qoyulub. Bu da zal hissəsini sizlərə təqdim edirik. Və mətbəx hissəsini də təqdim edək qardaşım. Mətbəx hissəsi də genişdir. Bax, fikir verin mətbəxə. Demək olar, zalına boydursa, mətbəxdə bir balaca ondan fərq eləyər. Və sanuzel hissəsini təqdim edək. Və sanuzel hissəsini təqdim edək. Sanuzel də geniş, sanuzel isti poldan ibarətdir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Havalan massivindədir. Qapısına qədər asfalt və qeyd etdiyimiz kimi marşruta yaxındır. Evin torpağının çıxarışı var. Paket kupçada həm qeydiyyata düşmək olur, həm ipoteka üçün yararlıdır. Və qeyd etdiyimiz kimi 1 zal, 4 yataqdır, 1 mətbəx, 1 sanuzeldən ibarətdir. İlkin olaraq qiymət 130 min manatdır. Yararlı olarsa ev sahibi tərəfindən endirim olunacaq və səhifəmizi izlədiyi üçün Məşdağa Əmlak MMC əməkdaşları rəhbərliyi sizlərə dərin təşəkkürümüzü bildiririk.